Qarabağdakı Rusiya sülh məramlarına yeni komandan təyin olunacaq. Onun kimliyi barədə isə az sonra daha ətraflı məlumat verəcəyik. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Saatımız 15:00-ı göstərir. Bu isə o deməkdir ki, Baktoyoda xəbər vaxtıdır. Başlayaq anonslardan. Laçın sərhəd buraxılış məntiqəsində daha bir erməni təxribatının qarşısı alandı. Üzərində qondarma rejimin gerbi olan əşya aşkarlandı. Xankəndidə güllə səsləri eşidildi. Separatçıların binası atəşə tutuldu. Ukraynanın əks hücumları davam edir. Ordu cənub istiqamətində irəliləyir. Kırımda əməliyyatlar aparlar. Zərdabda kürdə batan yeniyetmənin axtarışları yekunlaşdı. 14 yaşlı qızın meydi tapıldı. İndi isə bu və digər xəbərlər haqqında daha ətraflı. Prezident İlham Əliyev Türkiyə Silahlı Qüvvələrinin baş qərargah rəisi Metin Gürakı qəbul edib. Söhbət zamanı Azərbaycan-Türkiyə dostluq və qardaşlıq münasibətlərinin bütün sahələrdə olduğu kimi, hərbi sahədə də uğurla inkişaf etdiyi vurğulandı. Metin Gürakın vəzifəyə təyin olunmasından qısa zaman sonra ölkəmizə səfər etməsinin önəmi qeyd edildi və bu səfərin əməkdaşlığın genişləndirilməsi işinə xidmət edəcəyinə əminlik ifadə olundu. Azərbaycan və Türkiyənin hərbi qurumları arasında səmərəli işbirliyinin həyata keçirildiyi qeyd edildi. Görüşdə Azərbaycanın vətən müharibəsində qələbəsinin önəmi və ordumuzun bu qələbənin əldə olunmasında göstərildi. Yüksək peşəkarlığı və qəhrəmanlığı vurğulandı. Sıradakı materialda illər sonra doğma yurduna qovuşan Qəribə Həsənovadan danışacaq. 80 yaşlı Qəribə nənə Laçına növbəti köç zamanı Zabux kəndində Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva ilə görüşünün təəssüratlarını bizimlə bölüşüb. Qəribə, mən 80 yaşım var, evdə qadın olmuşam. Bu zabıqda çox zəhmət keş olmuşam. Yoldaşım burada rəhbərçi, neçə illərlə rəhbərçisi olub. Özüm də zəhmət çox çəkmişəm. O vaxt kolxoz vaxtı idi. Çox zəhmət keş olmuşam. Əli qabaqlı olmuşam. Yoldaşım da mənlə bərabər. Gözəl torpağımız Allah gəlmişiz sağ olsun. İlham Əliyev, Allah ömrünü uzun eləsin, onun can sağlığı, Allah onu qorusun. İkisi də onlar gözəl insanlar. Biləsən onlar nə gözəl, mədəni, qəşəng insanlar. Mehriban xanım da heç məni boşlamırdı əlimi. Madədə ana ki, elə bir ki, anamsa evinə gələcəm, dedim qapım açıqdı. Gələrsin, çox sağ ol. İlham Əliyev, Allah ömrünü uzun eləsin onu. Bir də bu şahidlər Allah rəhmət eləsin. Azərbaycan bayrağını təhqir edən 3 erməni Laçın sərhəd buraxılış məntəqəsində saxlanılıb. Trendin mənbədən əldə etdiyi məlumata görə 2021-ci ildə Azərbaycan bayrağını təhqir edən şəxslərdən 3 nəfəri saxlanılıb. Xatırladaq ki, 2021-ci ildə bəzi kütləvi informasiya vasitələrində və müxtəlif sosial media səhifələrində erməni futbolçularının Azərbaycan dövlət bayrağı barədə təhqir edici hərəkətlər etmələrini əks etdirən video görüntülər yayılıb. Həmin zaman faktla bağlı Azərbaycan Baş Prokuroru tərəfindən Cinayət Məcəlləsinin milli, irqi, sosial və ya dini nifrət və düşmənçiliyin sağlanması mütəşəkkil dəstə tərəfindən törədildiyi də və Azərbaycan Respublikasının dövlət bayrağı və ya dövlət gerbi barədə təhqir edici hərəkətlər maddəsi ilə cinayət işi başlanılmaqla istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə həvalə olunub deyə məlumatda qeyd olunur. Qarabağdakı Rusiya sülh məramlarına yeni rəhbər təyin ediləcək. Ermənistan mətbuatı yazır ki, Azərbaycan ərazilərində müvəqqəti yerləşdirilən kontingentin komandanı Kiril Kulakov olacaq. Azərbaycanın Qarabağ bölgəsində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlı kontingentinə yeni komandan General-Mayor Kiril Denisoviç Kulakov təyin ediləcək. Bu barədə Ermənistanın Raparak nəşri məlumat yayıb.
Qeyd edək ki, hazırda Rusiya sülhməramlı kontingentinin komandanı general polkovnik Aleksandr Lentsovdur. Bundan əvvəl sosial şəbəkələrin erməni segmentində iddialar yayılmışdı ki, Lentsov Qarabağı tərk edib və yerinə yaxın vaxtlarda yeni təyinat olacaq. Xəbər verdiyimiz kimi, Xankəndi Gorus istiqamətində Laçın sərhəd buraxılış məntəqəsindən erməni əsilli şəxslərin növbəti keçidi baş tutub. Onların yüklərinə baxış zamanı növbəti təxribatın qarşısı alınıb. Avqustun 28-də Beynəlxalq Qırmızı Xaç Komitəsi əməkdaşlarının müşayiəti ilə Laçın sərhəd buraxılış məntəqəsindən Ermənistana keçmək istəyən daha bir erməni əsilli şəxsdə üzərində qondarma element təsvir olunan əşya aşkarlanıb. Bu barədə reportun ərazidə müşahidə aparan əməkdaşı məlumat verib. Belə ki, keçid zamanı erməni əsilli şəxsin sənədləri yoxlanıldıqdan sonra onun əl çantasına Dövlət Gömrük Komitəsinin və Dövlət Sərhəd Xidmətinin əməkdaşları tərəfindən baxış keçirilib. Baxış zamanı erməni əsilli şəxsə məxsus nərd taxtasında Qarabağdakı qondarma rejimin gerbinin təsvir olunduğu aşkarlanıb. Daha sonra həmin nərd taxta müvafiq qurumların əməkdaşları tərəfindən müsadirə edilib. Görünür, Qarabağdakı ermənilər artıq bir-birlərinə dəyib. Separatçı rejimin oyunları hamını cana yığıb. Bunu elə son insidentdən də görmək mümkündür. Belə ki, Xankəndidə qondarma rejimin inzibati binasına silahlı hücum olub. Avqustun 27-si gecə saatlarında Xankəndidə qondarma rejimin inzibati binasına silahlı hücum edilib. Hadisənin görüntüləri sosial şəbəkələrdə yayılıb. Videodan aydın olur ki, hücum edən şəxslər Xankəndidə qondarma rejimin inzibati binasına bir neçə dəfə atəş açıblar. Hadisə nəticəsində ölən və yaralananların olması barədə dəqiq məlumat yoxdur. Faktla bağlı iki hücumçunun saxlanıldığı bildirilir. Bu hadisə bir daha Xankəndidə yaşayanların mövcud qondarma rejimindən təngə gəldiyini deməyə əsas verir. Daha əvvəl də Xankəndidə qondarma rejimə qarşı müxtəlif formalarda etirazlar mövcud idi. Görünən odur ki, artıq vəziyyət daha da kəskinləşib, etirazlar silahlı xarakter almağa başlayıb. Ermənistan ordusunda hərc-mərclik hökm sürür. Üstü açılmayan, müəmmalı şəraitdə baş verən əsgər ölümlərinin ardı arası kəsilmir. Ermənistanda hərbi hissələrdən birinin iki hərbçisi qeyri-müəyyən şəraitdə ölüb. Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, hərbçilər Artyom Haykazyan və Armen Xaçatryan güllə yarası nəticəsində həyatlarını itiriblər. Məlumat üçün bildirək ki, bu avqust ayı ərzində Ermənistan ordusunda baş verən artıq 6-cı belə hadisədir. Faktla bağlı araşdırmalar aparılır. Davam edirik. Zelenski Ukrayna silahlı qüvvələri və diplomatlar qarşısında vacib tapşırıqlar qoyub. Onun sözlərinə görə döyüşçülərin güclənməsinə imkan yaradacaq qərarlar veriləcək. Həmişə olduğu kimi bu həftə də Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının iclasları baş tutacaq. Həftənin gündəmi artıq müəyyən edilib. Xüsusi olaraq döyüşçülərimizin daha da güclənməsinə imkan yaradacaq, qərarlar veriləcək. Hərbisi komandirlərinin daha fəal iştirakı gözlənilir. Diplomatlara hərbiçilərimizə lazım olan hər şeyi tərəfdaşlardan istəmələrinə icazə veriləcək. Bölmələrin qarşısına qoyulan tələblər çox aydındır. Ukrayna diplomatiyasının nəticələri məhz belə olmalıdır. Ukrayna ordusunun Krımda əməliyyatları davam edir. Son sutka ərzində yarımadada Rusiya silahlı qüvvələrinə məxsus hərbi obyektlərə pilotsuz uçuş aparatları ilə hücumlar edilib. Ukrayna xüsusi əməliyyat qüvvələri Krım yarımadasında Rusiya silahlı qüvvələrinə məxsus 126-cı sahil mühafizə briqadasının obyektlərinə zərbələr indirib. Bu barədə Ukrayna təhlükəsizlik qüvvələrindən bildirilib. Qeyd edilib ki, əməliyyat zamanı pilotsuz uçuş aparatlarından istifadə olunub. Zərbələr nəticəsində qarşı tərəfdən ölənlərin və yaralananların olduğu bildirilib. Onların dəqiq sayı açıqlanmayıb. Xatırladaq ki, avqustun 24-də Ukrayna kəşfiyyatçıları Rusiyanın 2014-cü ildə ilhaq etdiyi yarımadada xüsusi əməliyyat keçirib. Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Oleksiy Danilov hələ bir müddət əvvəl verdiyi açıqlamada
yarımadanın hərbi yolla azad ediləcəyini vurğulamışdı. Əks hücumlar zamanı Ukrayna ordusu növbəti uğura imza atıb. Belə ki, Rusiyanın ən güclü müdafiə xəttini yaran hərbçilər qoşunların cənuba doğru irəliləməsinə şərait yaradıb. Avqustun 28-nə keçən gecə Rusiya paytaxtının səmasında pualar aşkar edildiyi üçün xalça planı tətbiq edilib. Domodedovo və Vnukovo hava limanları müvəqqəti olaraq reysləri qəbul etməyib və göndərməyib. Məlumata görə 15-dən çox reys təxirə salınıb. Daha sonra hava limanlarının işi bərpa olunub. Qeyd edək ki, Rusiyanın hava hücumundan müdafiə qüvvələri Moskva vilayətinin Lyubertsə rayonunda paytaxt istiqamətində uçan pilotsuz uçuş aparatını vurub. İtki və dağıntı yoxdur. Məlumatı Moskva meri Sergey Sobyanin Telegram kanalında təsdiqləyib. Onun sözlərinə görə, hadisə yerində Fövqəladə Hallar Nazirliyinin əməkdaşları işləyir. Bundan əvvəl ölkənin Müdafiə Nazirliyi Rusiyanın hava hücumundan müdafiə qüvvələrinin Bryansk vilayəti üzərində 2 puanı vurduğunu açıqlamışdı. Davam edirik. Xəbər verdiyimiz kimi Sədərək və Binə ticarət mərkəzlərini su basıb. Əməkdaşımız Minaya Zamanova ayağına rezin çəkmə giyinib yollanıb sözü gedən əraziyə ki, ən son vəziyyəti işıqlandırsın. İzləyək. Biz hazırda Sədərək ticarət mərkəzindəyik. Bildiyiniz kimi, axşam saatlarında gecə yarısı yağan güclü yağış Bakının bir çox yerində su basmayla nəticələnib, bir çox yerlərdə yağıntı ilə bağlı gölməçələr əmələ gəlib. Bəs həmin məkanlardan biri də Qaradağ rayonunun Lökbatan qəsəbəsində yerləşən Sədərək və Binə ticarət mərkəzləridir. Biz hazırda Sədərək ticarət mərkəzinin qarşısındayıq. Gördüyünüz kimi burada yalnız elə ayağımdakı çəkmələr kimi, bax bu cür çəkmələrlə gəzmək mümkündür. Çünki ərazini su basıb, gördüyünüz kimi ərazidəki maşınlar, insanlar bax belə suyun içindən keçməyə məcburiyyətində qalıblar. Bir dənə buranı düzəltsələr, başqa heçinə qalmayacaq. Kanalizasiya xətti işləmir, camaatın malı içəridə suyun içindədir. Plusdakı maşın içindən çəkə bilərsən, qaqa, gəl bax. Yolu gedirsən, su dolur maşın içinə. Hazırda ərazidə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları da iş aparırlar. Suyun ərazidən kənarlaşdırılması işləri gedir ərazidə. Bəs ümumiyyətlə, içəridə vəziyyət necədir? Ticarət mərkəzinin içində daxil olub mənzərə ilə tanış olaq. Gördüyünüz kimi, obyektlərin, müəssisələrin içərisindən yağış suları çıxardılır. Bütün mallarımız suyun içində, bərbat gündədir, bütün malların hamısı islanıb. Yaxınlar şimdi çəkin alın. Baxın, hamısı bərbat gündədir, batıb da hamısı. Mallarımız suyun içindədir. Bəli, gördüyünüz kimi artıq yağıntı səbəbindən tavan da düşür. Bir neçə dəfə olub, yağış yağıb bu vəziyyətdə, bu bazar bugünə qalıb. Bir nəfər müdiriyyətdən gəlib çıxmır bura ki, görüm cəmatın vəziyyəti nə gündədir. Tək mənim də öyle, bütün bazar bu vəziyyətdədir. 15 min ziyan dəyib vardasa mənə. Gəlsin pulumu ödəsin, ya neyir eləsin. Bundan da acınacaqlı vəziyyət yoxdur. Yaxın durmurlar, gəlib deyirlər, olan şeydir. Bəzən məsxərəyə qoyurlar cəmatı, mühafizəçiləri doldurublar bura, gəlib buradan keçəndə gülə-gülə keçir. Bir gün yerim haqqın ödəməyəndə, bir saat gecikəndə gəlib plom vururlar dükkanlara. Yəni belə sən tələb eləyirsən, mən də səni tələb eləyirəm. Gəl mənim cavabımı ver. Bütün yerdəkilərin hamısı sudur, qardaşım. Bu 5-ci dəfədir ki, olur. 5-ci dəfədir ki, bu hadisə baş verir, 5-ci dəfə. Müraciət eləmişik buradan keçənlərə. Burada sistem düzgün qurulmayıb. Sistem düzgün qurulmayıb. Sistemin düzgün qurulmamağını dəfələrlə bunlara çatdırmışıq. Bunların da bizə qərarı sözü nə olur? İşləyə bilmirsən, işləmə. Yaxşı, mən bura 15 minli, 20 minli mal vırmışam, nisiyə vırmışam, yardan soğu nisiyədir. Bağladım buranı, ben bu malı hara yığım, onu sənin nəyinə veririm? Bir olmaz axı. Qeyd edək ki, bu hələ ticarət mərkəzinin nisbətən daha hündür olan hissəsidir.
O yani gidin orada rəhbərliyə. Kəmalətim alım orada yaxınlaşma. Zülü yağışlar zamanı deməli bu yağışın miqdarı o qədər çox olur ki, bunu bizdən burada işləyəm, mən bunu dəfələrlə vurğulamışam. Yağışın miqdarı çox olduğuna görə burada işləyən o motorlar da bunları götürmür istər istəməz. Bunlar su, artıq sular mağazalara dolu. Bu təbii fəlakətdir. Biz estağfurullah Allahın işinə qarışmaq bizim ixtiyarımız yoxdur ki bu. Bu dəqiqə araşdırma gedir. İndi araşdırırlar, baxırlar yerlərdə, kimə nə qədər zərər dəyib, mağazalarda. Bunlar hamısı araşdırılır da, yəni bu dəqiqə az bir müddətdə olubdur, bir neçə saat ərzində baş verib bu. Mağazalardakı o məhsullar, hansı ki artıq yararsız vəziyyətdədir və onlar satışa buraxıla bilməz. Zərər qarşılanacaq mı satıcılara, yoxsa necə? Sahibkarlar, yəqin ki onların da sığortaları var, sığorta olanlar var. Olmayanda zəhmət çəksin. Bəli, malını sığortalasın ki, bu dəymiş zərəri ala bilsinlər. Bu belə bir qəbul, belə qəbul olunur. Mən bir dəfə də bunu vurğulamışam. Məsələyə ticarət mərkəzinin sözcüsünün münasibəti təsir doğurur. Allahın işidir, biz nə eləyə bilərik deməklə iş bitmir. Ən azından infrastrukturu daha da təkmilləşdirmək olardı ki, obyektlərə su dolmasının qarşısını almaq mümkün olsun. Görünür, sözü gedən alış-veriş mərkəzlərində bundan əvvəl də baş verən oxşar hadisələrdəki kimi yenə də hər kəsin dərdi özünə qaldı. Təcili xəbərlə davam edirik dəyərli izləyicilərimiz. Paytaxtın Yasamal rayonu ərazisində yerləşən fərdi yaşayış evində yanğınla nəticələnən partlayış baş verib və hazırda əməkdaşımız Minayə Zamanova ərazidədir və bizə ilə ən son məlumatları o çatdıracaq. Buyur Minayə, bizə eşidirsənsə söz səndə. Salam, hər vaxtınız xeyirli olsun. Dəyərli Baku TV izləyiciləri, salam Səbinə. Bəli, sən də qeyd etdiyin kimi hazırda paytaxtın Yasamal rayonunda, daha dəqiq desək, Abdullah Şaiq 210 ünvanında fərdi yaşayış evində yanğın hadisəsi baş verib. Belə ki, kadrlardan da izləyirsiniz. Hazırda bu fərdi yaşayış evində, belə deyək, yanğınla müşahidə olunan partlayışın baş verdiyi bildirildi. İlkin məlumatlar əsasən onu deyə bilərik ki, sözü gedən bu fərdi yaşayış evində yaşayış olmayıb, lakin ərazi satıldığından əraziyə aidiyyatı həmin o obyektin, şirkətin işçiləri baş çəkərkən içəri daxil olmaq üçün ilk öncə belə deyək, ərazidəki sayğacdan elektriki açıblar və elə bu da yanğınla müşahidə olan partlayışın baş verməsinə səbəb olub. Belə ki, sayğacandırıldıqdan sonra məlum olub ki, sən demə içəridə qaz yanacaq, belə deyək, açıq olub və mavi qaz səbəbi ilə də dərhal qapı açılar açılmaz partlayış baş verib bu fərdi yaşayış evində və nəticədə şirkətin iki əməkdaşı xəsarət alıblar və onlar dərhal təcili tibbi yardım avtomobili ilə yerləşdiriliblər xəstəxanaya. Hazırda onlar xəstəxanadadırlar. Qeyd eləyək ki, qonşu bir nəfər xanım sakin də hazırda təcili tibbi yardım avtomobilindədir. O da yanğından xəsarət alıb, yanıq izləri var üzərində. İlk tibbi yardım göstərilib həmin xanıma. Və biz içəri biraz da irəliyib hadisə şahidlərindən müsahibə almağa çalışacağıq. Hazırda belə deyək, yanımızda bizim hadisə şahidlərimizdən biri var. Hansı ki, hadisə baş verən zaman o buradaydı. Qonşu kimi qeyd eləyək sizi. Ümumiyyətlə, hadisə necə baş verdi ilk olaraq? Necə oldu? Bunu qeyd eləyə bilərsiniz. Buyurun. Şirkətin işçiləri gəlmişdi, qapını açmaq istəyirdilər. Evə də qaz sızıntısı var idi. Elektriki bayırdan açmaq istəyəndə qazın sonu evdə elektrik açan kimi partlayış olur təbii ki. Partlayandan sonra iki nəfər atdı, o iki işçini atdı bayıra. Elə bizim evki padvalı atdı, belə deyim. Mənim anamın biraz qolu falan yandı. O iki işçini çıxartdım bayıra qoyandan sonra, özüm də bayıra çıxdım, ondan sonra yangın başladı vabşə güclənməyə. Elə 112-yi yığmışdı, fövqədalar yığmışdım onsuzlar, yangın söndürən 101-i. Onlar gəldilər, söndürməyə başladılar, indi hal-hazırda evin vəziyyəti budur. Sizin ananız da xəsarət alıb gedirəm. Qolu partlayışdan alovun qolu biraz təsir edib anamın qoluna. Hə. Bəli, əziz izləyicilər, ilkin məlumatlar hələlik bu qədərdir. Hələyən dəqiqələrdə rəsmi açıqlama da olacaq, onu da təqdim eləyəcək. Səbinə, söz sizdədir. Təşəkkür edirik sənə Minayə ətraflı və dolğun məlumatına görə. Dəyərli izləyicilərimizə isə bir daha xatırladım ki, hazırda bizimlə canlı bağlantıda əməkdaşımız Minayə Zamanova idi və o bizə paytaxtda bir neçə dəqiqə əvvəl baş verən partlayışla bağlı ən son məlumatı çatdırdı. Biz isə buraxılışımızı davam edirik. Zərdabda yeniyetmənin kürdə batması ilə bağlı xəbəri vermişdik.
14 yaşlı kızın suda axtarışları aparılırdı. Nihayet 3 günlük axtarışlar yekunlaşıb və yeni yetmənin meyiti tapılıb. Orada deyib, o yerləncək var. Deyib, o nəcə. Uşaqda da nəsə beyninə yerləşib ki, mən burada biraz yerlənəcəm. Çağırdıb, şəpsin qoyub, telefonun qoyub. Bir dəfə aynı, bir də belə zeləndə əl çıxıb, oradan düşüb, ora. Ora kimi gedibdir, çavalıya orada batıb. Kömək uşaq olub yanında, heç belə kömək eləyə bilməyiblər. Eşidən kimi, 102-yə zəng olundu. Sonra fövqəlanı özümüz yığdıq. Mingəçevirdən gəldilər, axtardılar, burada tapa bilmədilər. İndi ama lotqa ilə hələ axtarış gedir. Qeyd edək ki, 14 yaşlı Əsma Müzəffərli avqustun 25-də Bakıdan Zərdaba nənəsi ilə qonaq gəlib. O, ehtiyatsızlıqdan suya düşərək boğulub. Onun meyidi avqustun 28-nə keçən gecə batdığı yerdən təqribən 5-6 kilometr aralıda tapılaraq adiyyəti üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Ölkədə və eləcə də dünyada baş verənləri operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Sağ olun, sağlıqla qalın.